Salam dəyərli dostlar. Bugünkü videoda sizə Hikvision'ın Express IP seriyasından olan 2 linzalı panoramik kamerasını təqdim edəcəm. Videomuzu Hikvision Azərbaycanda rəsmi distribütoru olan Avisekin təqdimatını izləyirsiniz. Kameranı qutudan çıxaran zaman dərhal hiss olunur ki, bu cihaz tam olaraq peşəkar istifadə üçün hazırlanıb. Gücləndirilmiş gövdə, praktik montaj konstruksiyası və rahat quraşdırma. Quraşdırma prosesi sadədir. Cihaz peşəkar sahələr üçün optimallaşdırılıb. Möhkəm gövdə və intuitiv bağlantı. İstər giriş-çıxış nəzarəti, istər sənaye əraziləri, istər açıq sahələr. Bu kamera çətin şəraitə uyğunlaşdırılmış qərarlı həldir. Səsli xəbərdarlıq, mobil tətbiqlə canlı inteqrasiya, termal sistemləri ilə sinxron iş. Sizə lazım olan nə varsa bu sistemin içindədir. Bu kamera sadəcə cihaz deyil, bu təhlükəsizliyin yeni tərifidir. Bir sistemdə həm geniş görüntü, həm də fokuslu nəzarət varsa, artıq ikinci kameraya ehtiyac qalmır. Bu da həm texniki yükü azaldır, həm xərcləri optimallaşdırır. Hikvision Express IP panoramik kameraları təhlükəsizlik baxışı dəyişdirir. Əgər siz də sahəyə uyğun, funksional və davamlı bir sistem axtarırsınızsa, bu məhsul sizin üçündür. Bax belə dostlar, videomuzu Hikvision Azərbaycanda rəsmi distribütoru olan Avisekin təqdimatını izlədiniz. Kanalımıza abunə olub və videolarımızı like etməyi unutmayın.